Ölkə ərazisində şaxtalı və yağıntılı hava şəraiti davam edəcək. Milli hidrometeorologiya xidməti bildirir ki, dekabrın 5-i Azərbaycan aran rayonlarında yağış, sulu qar, dağlıq rayonlarda isə qar yağacaq. Yağıntı şimal və şərq rayonlarında intensiv olacaq. Mülayim şərq küləyi əsəcək. Temperatur gecə 2-5, gündüz 6-9 dərəcə təşkil edəcək. Dağlarda 0-5 dərəcə şaxta ehtimalı var. Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda havanın dəyişkən buludlu olacağı, gecə və səhər bəzi yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 4-6, gündüz 5-7 dərəcə olacaq. Atmosfer təzyiqi 775 mm civə sütunu təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yağışlı və qarlı hava ilə əlaqədar vətəndaşları ehtiyatlı olmağa çağırır.